Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusiyanın mümkün hücumuna karşı NATO'nun gizli müdafiə planı 4400 sayfadan ibarətdir. Orada hücum zamanı alyans ölkələrinin nə etməli olduqları aydın şəkildə qeyd edilir. Oxu24.com Axar Azastinadan bildirir ki, bu barədə Bild nəşri məlumat yayıb. Bildirilib ki, Avropada NATO qoşunlarının komandanı təhlükə zamanı hər hansı məsləhət almadan qərar qəbul edə bilər. Almanya bu zaman əsas logistik mərkəz rolunu oynayacaq. Gələcəkdə 300 min hərbiçi, o cümlədən 35 min Bundeswehr əskəri yüksək hazırlıq səviyyəsində olacaq. Həmçinin şərq cinahında böyük sayda hərbiçi yerləşdirilməsi planlaşdırılır. Bundan əlavə NATO'nun ikinci quru qoşunları komandanlığının yaradılması müzakirə edilsə də, hələ də həllini tammayıb. Yerləşmə ərazisi kimi Wiesbaden şəhəri nəzərdə tutulur. Hansı ki orada artık Amerika Birleşmiş Ştatlarının büyük bazası var. NATO özünün sualtı kommunikasiyanın sualtı diversiyadan daha yaxşı korumağa çalışır. Northwood'da hərbi dəniz bazasında yeni müşahidə mərkəzi yaradılacak. NATO şiddetli döyüşlərə tab gətirə bilən ağır silahlı birləşmələri genişləndirəcək, həmçinin hava hücumundan müdafiə sistemlərinin gücləndirəcək, uzaq mənzilli artilleriya və raket ehtiyatlarını artıracaq. Qeyd edək ki, bazar ertəsi NATO üzvləri Alyansın Rusiyanın mümkün işğalına necə cavab verəcəyini təfərrüatı ilə əks etdirən regional planlar barədə razılığa gəliblər.